Realın efirində İsmail Yaşar oğludur. Vaxtınız xeyir, dəyərli tamaşaçılar. Paytaxt Bakı növbəti dəfə ənənəvi olaraq beynəlxalq və nüfuzlu tədbirlərdən birinə ev sahibliyi eləyir. Heydər Əliyev mərkəzində Asan Xidmət və Birləşmiş Millətlər Təşkilatının birgə təşkilatçılığı ilə Birləşmiş Millətlər Təşkilatının Dövlət Xidmətləri Forumu təşkil olunub. Forum çərçivəsində 190-dan artıq ölkədən 500 nəfərə yaxın nümayəndə heyəti iştirak eləyir və forum ərəfəsində müxtəlif mövzularda panellər və sessiyalar keçirilir. Ümumi olaraq, ətraflı məlumatları bizə Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi müəllim Mehdi verəcək. Ülvi müəllim, xoş gördük sizi. Xoş gördük, salamlayıram sizi forumda. Təşəkkür edirik, təbrik edirik sizi belə bir möhtəşəm tədbirə ev sahibliyi etdiyinizə görə. Ümumi olaraq forum barədə istərdim məlumat verəsiz. Bu forum digər forumlardan nə ilə fərqlənəcəyi gözləntiləriniz nədir? Dövlət xidmətlərinin Bakı forumu bu artıq deməli 6-cı forumdur keçirilir BMT tərəfindən ki, bu növbəti forum Bakıda keçirilir. Bu dövlət xidmətləri sayəsində aktual məsələlərin, aktual problemlərin, dövlət xidmətlərinə müasir texnologiyaların, innovasiyaların tətbiqi məsələləri və digər mövzular ətrafında müzakirələrin apardığı və qərarların qəbul edildiyi bir platformadır. Və belə bir möhtəbər tədbirin, BMT tərəfindən keçirilən tədbirin Bakıda keçirilməsinin əlbəttə bizim üçün çox mühüm əhəmiyyəti vardır və bizim fərq deyirsiniz, əslində bayaq dediniz 500, bu ilki forum ümumi bu vaxta qədər keçirilən forumlardan say etibarla ən böyüdür. 800, biz 500 nəzərdə tuturduq, 500 daha doğrusu proqnozlaşdırılmışdı ki, gələcəkdir. Amma BMT üzv olan 100-dən artıq ölkənin 800-ə yaxın nümayəndəsi bugün Bakı forumuna qoşulubdur. Və bu forumda həm də bizim üçün əhəmiyyəti ondan ibarətdir ki, siz şahid oldunuz, Azərbaycan tərəfi dövlət xidmətlərinə müasir texnologiyaların digital rəqəmsal idarə etmənin tətbiqi ilə əlaqədar deməli xüsusi mükafata layiq görüldü. Bu bizim üçün çox böyük əhəmiyyəti vardır. Bu BMT tərəfindən Azərbaycanda son illər bu sahədə aparılan islahatların belə deyək təsdiqi hesab olunur, tanınması hesab olunur və BMT kimi mötəbər bir tədbirin Azərbaycanda görülən bu işlərin qiymətləndirilməsi o deməkdir ki, BMT üzv olan hər bir ölkəyə artıq Azərbaycan bu sahədə nümunəvi bir ölkə kimi təqdim olunur BMT tərəfindən. Bu çox vacibdir. Digər bir yandan artıq burada Azərbaycan tərəfinin deməli təşəbbüsü ilə dövlət xidmətləri göstərən qurumların beynəlxalq assosiasiyası təsis olundu. Olunacaq daha doğrusu bu forum çərçivəsində və bu assosiasiyanın da adı ASAN-dır, yəni Dövlət Xidmətlərinin ASAN Beynəlxalq Assosiasiyası. BMT-nin himayəsi altında deməli təşəkkül tapacaqdır bu təşkilat və bunun da əsas məqsədi ASAN xidmət standartlarının digər dövlət orqanı, digər dövlətlərdə dövlət xidmətləri sahəsində tətbiqinə nail olmaqdan ibarətdir. Ümumi olaraq hansı mövzularda panellər keçiriləcək və bu panellərdə müzakirə olan mövzuların tövhələri nədən ibarətdir? Ümumi 9 panel keçiriləcək, 3 ayrı deməli side eventlər keçiriləcəkdir və bu mövzuların hər biri BMT tərəfindən deməli müəyyən edilir. Onların iştirakçıları da BMT tərəfindən müəyyən edilir. Azərbaycan tərəfinin deməli təşəbbüsü ilə hər bir paneldə Azərbaycandan Azərbaycan məmuru o mövzu üzrə Azərbaycanda görülən işlər barədə informasiya, məlumat verəcəkdir. Bu çox vacibdir bizim üçün, çünki qoyulan mövzular hər biri dövlət xidmətlərinin sahəsində olan aktual problemlərlə bağlıdır. Və bu aktual problemlər Azərbaycan tərəfində necə görülür, bununla bağlı hansı tədbirlər görülüb, hansı nəticələr əldə edilibdir, Azərbaycan tərəfindən hər bir deməli panel iştirakçısına məlumat veriləcəkdir. Və bu Azərbaycanın, yenə də deyirəm, böyük bir maşdabda, böyük bir platforma çərçivəsində son illər görülən işlər, aparılan islahatların dünya ictimaiyyətinə çatdırılması üçün çox unikal bir məkandır, unikal bir deməli platformadır və biz bundan maksimum çalışacağıq faydalanmaq. Ənənəvi olaraq hər il iyun ayının 23-də məhz Birləşmiş Millətlər Təşkilatının Dövlət Xidmətləri Günü ilə əlaqədar keçirilən bir tədbirdir və hər il yeni bir layihə, yeni bir qərar, yeni bir razılaşma imzalanır.
Və bu forumda hansı qərarlar qəbul olunacaq, hansı əməkdaşlıqlar təməli qoyulacaq bu forumda? Ümumilikdə forumun yekununda hansı qərar qəbul olunacaq, o yekunda bilinəcəkdir. Ümumi dünya üzrə dövlət xidmətləri sahəsində. Amma biz tərəfdən bizim üçün ən vacib odur ki, deməli, asan assosiasiya təsis olunacaqdır, yaradılacaqdır. Və eyni zamanda Azərbaycanla Türkiyə arasında, yəni asan xidmətlə Türkiyənin aidiyyəti qurumu arasında qarşılıqlı anlaşma memorandumu imzalanacaqdır ki, təcrübə mübadiləsi, asan xidmət modelinin Türkiyədə tətbiqi və deməli, elektron hökumət sahəsində Türkiyə ilə Azərbaycan təcrübəsinin mübadilə edilməsi sahəsində. Və bizdə olan məlumata görə forum çərçivəsində qonaqlar asan xidmətlərlə gəzib tanış olacaqlar. Bəli, biz bütün bu xarici qonaqları Bakıda yerləşən asan xidmət mərkəzləri tanış edəcəyik, əyani şəkildə tanış edəcəyik və əminik ki, bu bizə kömək edəcəkdir ki, daha böyük miqyasda asan xidməti tanıtdıraq və ixrac edək. Çox sağ olun, Nübün müəllim, təşəkkür edirəm. Realın əfrində İsmail Yaşaroğlu idi, müsahibimiz Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev idi. Qeyd edək ki, forum iyun ayının 26-sına qədər davam edəcək və forumda iştirak edən şəxslər, iştirak edən qonaqlar forum çərçivəsində paytaxtımızda yerləşən asan xidmət mərkəzləri ilə də tanış olacaqlar. Bizdən bu qədər, sağ olun, sağlıqla qalın.